Sonuncu məsələ qalır. Bu iki ibadət barədə, qorxu və ümid barədə. O da nədir? Necə bilim ki, necə bilməliyik ki, hardan bilək ki, bizim qorxumuz doğru qorxudur? Və yaxud bizim ümidimiz doğru ümiddür. Biri var ümid, insan ümid bəsləyir, Allah subhanahu ta'ala onu bəyənir, ibadətdir. Və biri də var ki, insan xülyalara dalır, boş-boş arzulara dalır. Hardan bilməliyik ki, bizim qorxumuz birincisi doğru qorxudur? Allahın rəhmətindən ümid üzmək deyil, Allahın əmr etdiyi şəri qorxudur və biz bu qorxu ilə Allaha yaxınlaşırıq və hardan bilək ki, bizim bu ümidimiz irca deyil, murciyəlik deyil, boş-boş xülyalar deyil, boş-boş arzular deyil, Allahın sevib razı qaldığı ümiddən sayılır. Cavab odur ki, birinci qorxuya gəldikdə, əgər sənin Allaha olan qorxun səndə Allaha itaət yaradırsa, o zaman bu sənə bir müjdədir. Deməli, sənin qorxun doğru düzgün qorxudur. Necə ki, buna şəri dəlillər dəlalət eləyir. Doğru düzgün qorxu o qorxudur ki, səni Allaha itaət etməyə yönətsin. Allahın əmirlərini yerinə yetirib, onun qadağalarından çəkindirməyə gətirib çıxartsın. Və eləcə də doğru düzgün ümidə gəldikdə isə və doğru düzgün ümid də səni Allahın itaətinə götürməlidir. Əgər sən Allaha doğru düzgün ümid bəsləyirsənsə, o zaman deməli sənin ümidin də şəri, Allahın sevib, razı qaldığı ümiddir. Deməli, qorxu nə zaman fayda verir və nə zaman doğru olur? O qorxu ki, səni Allaha itaat etməyə aparır. Səni Allaha itaat etməyə itəliyir. Allah subhanahu wa ta'ala özünün salih qulları olan mələklərini görün necə vəsf edir. Allahdanın mələkləri barəsində buyurur ki, يَخَافُونَ رَبَّهُمْ مِنْ فَوْقِهِمْ وَيَفْعَلُونَ مَا يُؤْمَرُونَ Onlar öz üstlərində olan, özlərin üstlərində olan Rəblərindən qorxurlar. Bu ayədə dəlildir ki, Allah subhanahu wa ta'ala nədir? Məxluqların üstündədir, ərşə istiva edir. Allah ta'ala mələklər barədə buyurur ki, onlar öz üstlərində olan Rəblərindən qorxurlar. وَيَفْعَلُونَ مَا يُؤْمَرُونَ Və onlara əmr olunan şeyi edirlər. Deməli, onların qorxuları Allaha itaat etməyə səbəbdir. Çünki Allah Taala nə dedi? Dedi, onlar öz üstlərində olan Rəblərindən qorxurlar və onlara əmr olunan şeyini yenilər, edirlər, yerinə yetirirlər. Deməli, onların qorxuları Allaha itaat etməyə səbəbdir. Və eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm Səhih hədisdə buyurur ki, Mən xafə ədlək və mən əlləcə bələğəl mənzilə. Ələ innə silətəllahi qaliyə, ələ innə silətəllahi ilcənnə. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim qorxarsa yola çıxar və kim yola çıxarsa mənzilə ulaşar, həqiqətən Allahın malı bahalıdır və həqiqətən Allahın malı cənnətdir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm Bu hədisdə buyurur ki, kim qorxarsa, yəni kim gecələməkdən qorxarsa, yəni gecə vaxtı ona düşmənin gəlməsindən, ona hücum etməsindən qorxarsa, həmin insan seyr etməyə, yola çıxmağa tələsər gecənin əvvəlində və kim tələsərsə, tez yola çıxarsa, mənzilə yetişər, o mənzilə ki, əminəmanlıq mənzilinə yetişər, hansı ki, o mənzildə heç bir şeydən qorxmaz və Peyğəmbər sallallahu əleyhi və səlləmin məqsədi də odur ki, insana o yaraşır ki, həmişə hazır olsun, Allahın itaətində
bütün gücünü sərf eləsin, boş olmasın, tembellik eləməsin və öz məqlubuna çatmaqdan ötürü, öz məqsədinə çatmaqdan ötürü çalışsın və Allahın izni ilə ahirətə çatacaq həmin salih əməllərlə. Yəni kim həqiqətən qorxarsa Allahın əzabından və Allah subhanahu wa ta'aladan qorxarsa, həmin adam əməllər etməlidir, salih əməllər işlətməlidir və günahlardan çəkinməlidir və kim də salih əməllər işlədərsə və günahlardan çəkinərsə artıq mənzilinə yetişmişdir, o mənzildə əminəmanlıq olmuşdur və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, həqiqətən Allahın malı varlıdır, yəni bahalıdır və Allahın malı da cənnətdir. Əgər nə zaman mal bahalı olarsa, qiymətli olarsa, dəyərli olarsa, mal sahibləri heç vaxtı onu ucuz qiymətə satmazlar. Və kim ona az pul, az dəyər verərsə, ona qəbul etməzlər. Və ən çox pul verənə satarlar həmin malı. Və cənnət də belədir. Və cənnətdə elə şeylər var ki, nə bəşərin gözü görüb, nə qulağı eşidib, nə də heç kəsin ağlına girməyib. Ağlından belə keçməyib. Əbədi nimətlər, hansı ki onun sayını, hesabını Allah subhanahu wa ta'aladan başqa heç kəs bilmir. Ona görə də bu cənnət bahalıdır. Bu cənnət bahalıdır, ucuz bir şey deyil. İnsan bu dünyada hər hansı bir yemək və içmək tələb etdiyi zaman neynəməlidir? Oturduğu yerdə ona yemək gəlir? Yox, mütləq işləməlidir. O yeməyi düzəltməlidir, hazırlamalıdır, bişirməlidir, malını sərf etməlidir, əməyini sərf etməlidir. Və eləcə də cənnət isə bundan daha dəyərlidir. Neynəməlisən? Cənnət üçün çalışmalısan, vaxtını sərf etməlisən, ömrünü sərf etməlisən, vaxtını verməlisən, oturduğun yerdə tənbəlliklə heç vaxtı insan cənnətə nail olmaz. Allah subhanahu ta'ala da malı nədir? Cənnətdir. O cənnəti möminlər nə müqabilində Allahdan alırlar? Ən dəyərli, özlərində ən dəyərli şey o da nədir? Nəfsləri müqabilində. O nəfslərin Allah yolunda yaşayaraq və Allah yolunda ölərək və bütün ömürlərini Allahın yolunda keçirərək. Cənnətin qiyməti, dəyəri budur. Cənnət ucuz bir şey deyil. Cənnət bahalıdır və sən də bütün xeyirlərini ona sərf etməlisən. Və sonra deyildi ki, yəni nə vaxt insan bilir ki, qorxusu doğru qorxudur, o zaman ki, o qorxu Allaha itaətə götürər. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən xaf ədələr ki, kim qorxarsa neynəyər? Yola çıxar. Yəni kim Allahdan qorxursa neynəməlidir? Əməllər etməlidir.